Azərbaycandakı Türkiyə vətəndaşlarının prezident və parlament seçkiləri üzrə mayın 5-də səhər saat 09:00-dan etibarən başlayan səsvermə prosesi bu gün saat 19:00-da başa çatacaq. Qardaş ölkə vətəndaşlarının səs verməsi üçün Azərbaycanda 15 seçki məntəqəsi yaradılıb, onlardan 9-u Bakıda yerləşir. Bundan başqa Türkiyə vətəndaşları Naxçıvan və Gəncədə də səs verə bilərlər. Qeyd edək ki, mayın 5-də Türkiyənin Azərbaycandakı səfirliyindəki seçki məntəqəsində ilk səs verənlərdən biri səfir Cahid Baxçı olub. Xatırladaq ki, mayın 14-də Türkiyədə prezident və parlament seçkiləri keçiriləcək.